O 11 yaşındadır uşaq. Bəli. Vay vay vay, elə bir uşaq. Gəl, gəlin, gəlin mənim əzizlərim. Yox, yalan danışma. Mənim canlarım. Gəlin bura. Uşaqların yanında danışmayın, xahiş eləyirəm. Xanım, Tahirə xanım. Mənim əzizlərim. Xoş gəlmişsiniz, xoş gedəm xalanın yanına. Çox sağ olun. Sən mənə uşaq evlərindən danışa bilərsən. Bəli. Bir saylı və dört saylı uşaq evi. Bəli, necə idi ora? Orada bizi döyürdülər, bizi ayaq yoluna salırdılar, bizi çərə qədər orada saxlayırdılar, milçə öldürənlə vururdular bizi. Milçə öldürənlə vururdular. Bəli. Bu dört saylı idi, ya bir saylı. Biraz dört saylı. Bir onsa üzünü göstərmirlər, üzünü göstərməyin. Dört saylı da vururdular bizi. Aha. Bir saylı da cəzalandırırdılar, ayaq üstə saxlayırdılar. Niyə, siz nə edirdiniz ki? Biz gecə yata bilmirdik, qapını açıq qoydular, ağca qanadlar gəlirdi. Müəlliməyimizə deyirdi ki, qapını bağlayın, deyirdi ki, siz dədənizdən öşər deyilik. Qızdırmamız qalxırdı, suduğa keçir, deyirdi ki, dərman verin, deyirdi ki, bura sizin dədənizdən apteki deyil. Bu hansı, neçə saylı bir, uşağı? Bir saylı. Bir saylı, aha. Qardaşınla bir yerdə qalırdın. Bizi bir saylıda ayırmışdılar. Ayrı-ayrı qruplara vermişdilər bir saylıda. Aha, qardaşını görürdün. Nə? Oturanda ipinə bağlayırlar. Tək ayaqda qalırlar. Sən oturanda niyə bağlayırdılar səni? Orada oynayanda eləyirdilər. Oynayanda? Hə? Həcə oyun oynayırmışlar. Oyun oynayanda bir dənə çağırırdılar. Yalana şeniyyət adından şey deyirdilər. Oturuşdururdular, ipə bağlayırdılar. Yox, oyun uydu bu. Yoxsa sadəcə deyirdilər nəsə yemə, nəsə içmə, yəni oyun oynayırdılar, ipə bağlayırdılar. Yox, həqiqətən oyun oynamırdılar. Qaydı oturmuşdum, ipə bağladılar bir dən. Niyə? Sən nə edin ki, onlar ipə bağladı? Oradan şey götürmək istədim, orada oyuncaq var, onu. Aha. Onu götürmək istəyəndə sıraz bağladılar. Cəzalandırdılar səni. Hə. Yəni, sənə desə ki, oyuncağı götürmə, sən gedib götürəcəkdin? Xeyr, əsl onu götürmək istədim, götürəmədim daha. Bağladılar səni? Hə. Nə, sonra nə vaxt açdılar? Sonra müdürək gəldi, sonra açdılar birdən. Yəni, oranın müdürü gəldi, gördü ki, səni bağlayıblar. Sonra açdılar. Orada xəbər gəldi ki, müdür gəlir. Müdür gəlir, xəbərini verdilər. Bizi onu əlini sıraz açdılar orada. Yəni, biləndə ki, müdür gəlir, o müəllimə əlinizi açdı. Müəllimənin adı nədir? Nərminə. Nərminə. Nərminə uşaqlara döydürdü, bir müəllimə var idi. Adı nə idi? Kamilə. Kamilə müəllimə, dört saylı da. Bir saylı da. Bir saylı da, böyük uşaqlara döydürürdü. Bəli, Cəmil var idi, ona döydürürdü məni. Cəmilə döydürürdü. Neçə yaşı var idi uşağın? Mən bir 14 yaşı var idi. 14 yaşı. Siz eyni yerdə qalır. Hə də 11 yaşı vardı uşağın. Dəhşət. Başqa uşaqları da vururdular? Bəli, vururdular. Bizim yanımızdakı uşaqları da vururdular. Ağzına şampun tökürdülər. Nə? Şampun. O qızı da vurmuş, qızı vururdular, o da getdi anasına şikayət elədi. Aha. Ona görə de, qız elədi ki, şeydi, belə şampunu tez-tez əlini yürüdü. Dedilər ki, sən çox şampun etsin, ala bir dəfəlik ağzına tökdü. Skoru gəldi, sonra anasına xəbər elədilər, polisiya gəldi ora. Aman Allahım, mən işitdiklərim doğrudur, kinoya mı baxırıb, nədir bu? Aman Allahım, dəhşət, aha. Bütün gün şey edirdilər, orada ilkəncisi yedirdilər, mənim gözüm qabağında edirdilər özgə. Nə iyrənclik? Yəni, ürək bulanma, yalancı. Nətər yəni yalancı ürək bulanma, bu nədir? Necə atar? Yəni, kusur edir. Güya kusurlar, amma yalandan, hə? Amma həqiqəti də kusurlar. Kim? Kim o? Orada bir dənə balaca uşaq var, o kusur tez. Tez-tez? Hə. Bir dəfə uşaq kusdu, yemək yeyirdim, ürəyim bulandı, yeyənmədim daha, qaldı. Ay sənə qurban. Orada biz yeməyi yeyə bilməyəndə, məsələn, mədəmiz ağrıdı, yeyə bilməyəndə deyirdilər ki, sizin artığınızı heç kim yəsi deyil, bizə it balası deyirdilər, deyirdilər ki, hamısını yeməlisiniz. Nə verirdilər sizə yeməkdə?
Bizə hər gün eləcə də ət verirdilər. Ət deyir, elə bil ətin içində qurt var idi.